I've gotta go. Bu bizim bildiyimiz have got to go ifadəsinin qısaldılmış versiyasıdır. Have got to, have to və mustla eyni məna daşıyır. Nəyinsə vacib olduğunu bildirmək üçün istifadə edirik. Burada gördüyünüz bu ifadələrin hamısı I have got to go ifadəsinin qısaldılmış formasıdır. Mən getməliyəm. Bu qısaltmaları daim eşidirik. Demək olar ki, hər mahnıda, reklamlarda, filmlərdə. Lakin unutmayın, bu qısaltmalar sadəcə qeyri-rəsmi dildə istifadə olunur. Gündəlik sürətli danışıqdır. Yazıda, imtahanda have to işlətmək məsləhətdir. You've got to believe me. Your hospital has got to understand one thing. I have no money. Yes, Isabel. I have to go to the bathroom. You gotta apologize to Mary Angela. Okay. Huh? Ross, you gotta follow your heart. Mom always said you got to put the past behind you before you can move. I gotta make a call.